ülke rehberliğinden ben tövbe istiyorum. Bunlar ne kadar öz başınalık eləyir. Kanalımıza müraciət edən Ağdam rayon sakini Əliyev Saday bildirir ki, 44 günlük müharibə zamanı onun evinə mərmi düşüb və ziyan dəyib. Lakin şikayetçi bildirir ki, Sovet sədrinin mavini Vüsal adlı şəxsin ona vədlər versə də ki, adını yazmışam, lakin daha sonra ziyan dəyən vətəndaşın adının heç yerdə yazılmadığını deyir şikayetçi. Vətəndaş ölkə başçı İlham Əliyevdən ona kömək olmasını istəyir. Ağdam rayonu sakini Əliyev Saday Aşıroğlu. Ağdam rayonunun Gülüzə Sovetinin Suma kəndindən. Dediyim kimi, bu Qarabağ döyüşlərindən 2020-ci döyüşündən mənim qapıma mərmi düşür. Mən onda burada yoxudum. 4 dəqiqə, 5 dəqiqə sonra zəng eləyib buradan bir adam madəyə ki, qapına düşür. Dediyim kimi, yenə də mən dərhal zəng eləyib demişəm. Demişəm özdə mən utana utana bax, evlər idarəsində işləyən habilə. Utana utana demişəm ki, ola bilər də valla, indi gəlirimiz azdır, yeddi baş mülfəti, xayş eləyirəm, mən də nəzərdə alım. Əgər verirlər, verirlər, verilməz də kitabı. İndi elə bir vəziyyətə düşmüşük, neçə dəfəm də Sovet sədrinin mavini Vüsala demişəm, Vüsal müəllimə, deyib ki, arxeyn ol. İndi bax, ha bax yaxınlaşıramsa deyir ki, bunun hamısını həməşə deyib ki, nəzərdəyə, nəzərdədir, yazmışam, eləmişam, indi də mənim adım heç bir də yoxdur, heç bir yerdə yoxdur. Ev orada, dağılan yerlər orada, mən şişələtmişəm düzdür, hamısını kamera ilə eləmişəm ki, yanı bilsinlər. İndi də ha bax deyirəm, deyir ki, aqil elədi, aqil də qardaş, biz buna yaraşmır, mən aqildən şikayət eləyəm. Çünki aqil ölüb, Allah rəhmət eləsin. Axıra qədər də Uçaskov ilə, nə bilim, o özünün burada qeyri şeylərlə o adamlar ayırmışlar. Onlarla bax, bax, bu zirzəmidə yazıq can qoyum. Gəh deyirlər ki, Tofiq müəllim, Tofiq müəllim dünən gəldi. Mən Tofiq müəllimə nə deyim? Nə deyim mən Tofiq müəllimə? Bir də yığıb yumurluyub bir sal qoyur şeyin üstünə. Həm vaxtda demişəm, Valeh müəllimdir. Ondan sonra şükür hesab deməyib, deyib ki, valla mən nəticəyəm. Ondan sonra nə bilim, hamilidir, deyib ki, yaxşı, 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 yaxşı qardaş, 94 yaş anamındır. Mənim də 60 yaşına azalıb, 62 təvəllüdəm. Mən heç bir yerdən gəlirim yoxdur. 7 nəfəri, 6 nəfəri sonra pul allam indi. Hökumətin qanunu var, balaca uşağa düşmədi. 3 yaşı yoxdur hələ. Hansı olsa deyəni mən tabiyəm. Amma yenə də deyirəm, elə bir Allahsızlıqlar gedir ki, danışmağa adam utanır, xəcalət çəkir. Qardaş, xahiş elinə mahkum əhtarlıq eləyin. Həm bax deyirəm, sən yumurluyub qoyulur aqın üstünə. Mənim səsimə səs verin. Mən gedib, anam mənlə olur. Bakıda yaşaya bilmir qardaşımdan gətirib, hamı da şahid ki, anam 12 ildir mənlə olur. Anamın evi, benim evim, hamısı da orada durur. Durur hamısı. Mən bir dənə şüşəni kamera ilə eləmişəm. Belə olmaz axı, ay sağ qurban olum. Və nədər bu? Bizim prezidentimiz az iş görməyib. 44 günə, 44 illiyin işini 44 günə oldu. Ondan sonra Ramin Səfərovu aldı, gətdi bu özü 8 rayonu almaqdan bəlkə də çətin idi. Ramin Səfərovu alıb gətirən kimin onu rütbə verdi. Və buna gücü çatan adam nədər bu adamın məmurlarına bu göstəriş verə bilmir? Nədər bu məmurların ağzını bir yerə yığa bilmir? Həm vaxtda icra başçısına yaxınlaşmışam, heç bin maniyyədə verim, salam da verməyim. Mən yaxşı dərdimi kimə deyim. Nə vaxt deyirəmsə deyir ki, Səlimov Aqil Əliyevdən, kətçimizdir də nağayraq. Bəs yaxşı, ölkə rəhbərliyindən mən kömək istəyirəm. Bunlar nə qədər öz başınalıq eləyir? Bunlar fikir vermiş ki, bu ölkə rəhbəri nə işlər görür? Bunların da ha vaxta vaxtı gələcək. Ölkə rəhbəri deyir ki, məndən qorxmuşsunuz, Allahdan qorxun. Mən sağlamıdım, qardaş xəstələnən sonra yoldaşım nə, mən işə yararı döyüləm, pensiya almıram. Şahid də, subut da var, işlədiyim idara da durur. Mən Kəlbəcərin, Kələkdəri, Xocalı, Sırqa, mən bütün sularda iştirak eləmişəm.
Mən dəfələrlə demişəm, nə mana bir iş olmayıb. 3 ildir, 4 ildir mən məşğulluğa yazılmışam. Heç bir səs zoraq yoxdur. İndi də Vüsalın sözü odur ki, Vüsal müəllim. Get İzra başçısının kabinetin şeyə, ikinci mərtəbədə bilmirəm kim deyir. Özə deyir, bizim zonanın adamdır. Get ora, söhbəti onunla da mən sən gedib. İndi bu nə deməkdir, bax, bircəm onu başa düşmürəm. Get özün söhbətin özün elə də. Bu nəyi bildirir, mən burasını başa düşmürəm ki, həmsə gəlməlidir mənim qapıma, qardaş, bəlkə mən yalan deyirəm. Bəlkə mən yalan deyirəm, bunun bir dalına düşün, xahiş edirəm, ölkə rəhbərliyindən, hər şeyə bilinəm, qadirdir bu adam. Yenə deyirəm, 44 illik müharibəni 44 gündə bitirən adamdan kömək istəyirəm, mən? Mən nətər 94 yaşında adam deyir ki, ay bala, ayıbdır cəmat, qol qılça tapır bastımağa. Bu nədir, nə deməkdir bu? Bunlar özləri nə hesab eləyir? Mindiyi maşın 100 min maşındır. Harada məndən qoçaq adamdır bu adam. Vüsal müəllimidir. Gedəndə də maşın heç arası görmür. Bu qaylar hara baxır, bu nə bilim, bu işçilər hara baxır, mən bilmirəm. Birinin də pəncərəsi qəkərə şey olan kimi tuturlar onlar. Bu nədir bu? Bu maşının içində heç tat görə bilmirsən. Maşın elə bir şey görə bilmirəm. Baş nazirin maşındır, kimin maşınıdır? Və belə olmaz axı.